Deputat Jalə Əliyevaya ağır itki üz verib, onun həyat yoldaşı dünyasını dəyişib. Jalə Əliyeva sosial şəbəkə hesabında acısını belə paylaşıb. Müjganımın atası, Kamranımın, İbrahimimin, Cavidanımın babası, həyatımın 35 ilinin ən yaxın sirdaşı, dostu, yoldaşı Yavuz Onku bu səhər itirdik. Biraz əvvəl qürbətdən aldığımız acı xəbərlə hamımız sarsıldıq. Həyat çox qısa, taleh çox amansız. İllər boyu uzaq məsafələrdə yaşadıq. Həsrət heç bitmədi ki. Elə ötən həftə qızıyla, nəvələriylə, kürəkəniylə, bütün qohumlarla, dostlarla Bakıda birlikdə idi. Sanki vida səfərinə çıxmışdı. Ötən 35 ilin onunla birlikdə ömrümüzə, hafizəmizə yazılan qısa anları, qırıq anıları geriyə qalan həyatımız boyu bizimlə birlikdə yaşayacaq. O bizi heç tərk etməyəcək. Nur içində yat, əziz, sevimli Yavuz. Allah rəhmət eləsin.